üzerine danışarak bey tutmuşken. Demeli adınız Rəşiddir. Bəli. Neçə yaşınız? 34. 34. Ben niye bu vaxta kimi subay? Gözləyirdim. Xanımı gözləyirdim. Böylesin. Neçə ildir tanışdın? 2 ildir. 2 ildir. Xəstəxanada bir yerdə işləyirsiniz. O operatordur bəsi. Mən IT mühəndis. Bən ətər oldu sevgi ona dedin. Dedim də indi. Ətər dedin. Dedim də. Nətər dedin də? İndi elə dövrü ki, nətər istəsən deyə bilirsən də. Sən nətər dedin? Telefondan dedin, məktub yazdın, göz qaş elədin. Telefondan. Onun nömrəsinə zəng vurdun, dedin ki... Yox, yox, yox. İndi iş yoldaşıq da. Müddətdən sonra o şey dedik. Allah xoşbəxt eləsin. Allah uğurlu uşaqlı eləsin. Çək rəssam sevgilimin incə telini. Çək rəssam sevgilimin qara telini. Çək rəssam sevgilimin sağı, solunu. Çək rəssam sevgilimin keçdiyi həyat yolunu. Qoy ayaq izini, mən özüm çəkim. Bugündən etibaran qoy bizim gözəl gəlinimizin ayaq izlərini həyatda Rəşid bəy özü çəksin. Ən gözəl rəssam Rəşid bəy olsun. Sizin həyatınızda ən gözəl rəngləri Rəşid bəyin fırçasından çıxsın, gözəl rənglər. Amin. İndi isə keçirik biz adətlərimizdən olan çörəyə. Deyir, çörək müqəddəsdir eldə obada. Əsirlər boyunca unudulmayıb. Odu ayaqlayıb ötən olsa da çörəyin üstündən keçən olmayıb. Açmış qapımızı min bir qonaq. Biz çörək verməyib, çörək istədik. Biz çörək verdik ki, çörəkli olaq. O gün olsun Saidət xanımın qapısını açanların hamısına Saidət xanım evindən çörək versin. O qədər bol, bol Tanrı ruzi bərəkət diləyək ki, Saidət xanıma. Qoy həmişə o bölüşdürsün. Çünki Tanrı deyir, sağ əllə verəndə mən o qədər yetirirəm ki, sizə. Heç özümüzün də xəbərimiz olmur. İndi istəyərdim çörəyi. Hər yerdə bir adət var. Mən məsəl üçün görmüşəm ki, çörəyi qız evi ilə oğlan evi dartışdırır çörəyi. Görək bizim gözəl bəyimizin qazancından kim yiyəcək? Qız evi yoxsa oğlan evi? İndi istəyirsinizsə... Bu adətdir də, elə deyirlər ki, hə, dartışdırmazsınız. Ən çox kimə düşdüm? İki əməl gələcək... Tamaşaçılarımız, kəndin subay qızları hazırda burada iştirak edən subay qızlarla bax belə bir oyun oynayacaqlar. Qotdanı be. Bağlayın. Ha, bağla. Ağ alma, qızıl alma. Süpreyə qızıl alma. Yanı qonaq gələndə qonşaya qızıl alma. Heç biri tapmır. Bu oyunun adı nədir? Bu oyunun adı kasalar alma. Yəni qatlaşma oyunu. Mən tapsam nə olacaq? Nəyə gedəcəksən? Deməli, bu oyunu oynayırlar, kəndin subay qızları, yəni toyda iştirak edən, xınayda iştirak edən qızlar, bax, kasa oyunu oynayırlar. Almanı kim taparsa, demək, bu il onun bəxti açılacaq, ərə gedəcək. Tapmasa, şeirdən, qəzəldən, bayatıdan, poemadan deyib canını qutarmalıdır. Xoş
hoş gəlin, gəlin təbrik eləyək. Onun işığına toplaşmışıq biz bugün. Mən Səadəti təbrik edirəm, xoşbəxt olsun. İnşallah gələn il bu vaxtı zəng vurasız mənə. Deyəsiniz ki, bəs bizim bir qızımız ya oğlumuz oldu. Adını qızınız olsa Leyla qoyarsınız, oğlunuz olsa nə istəsəz qoyarsınız. Visal, Visal qoysunlar oğlundadır. İnşallah. Nurane qoysunlar, niyə deyirsən? Nurane niyə? Niyə? Birinci mən dedim də. Yo, əslində nə istəyirlər qoysunlar, təki sağlam uşaq dünyaya gəlsin inşallah. Fərqi yoxdur, qız, oğlan, nə istəyirlər qoysunlar inşallah. İnşallah. Bu il mənim bəxtim açılmadı, keçək sənə. Ərə getmək istəyirsən? Getmək istəyirsən? Hə, yox. Bət. Getmək, sevgilin var? Yox. Sən oradan bilsən bunun sevgilisi var? Ay, o! Şağan qızları bil qaldı. Yox, deyəndə elə var, elə Şağan qızları dəstə ilə düzlənir. Hə. Mən də xanımı təbrik edirəm. Təzədən eyni şey eləmək olmaz. Təbriki mən dedim. Sən oxumalısan, bayatı deyəmsən. Yaxşı, bayatı deyə bilərəm. Göydə ulduz olaydım, bəxtəvər qız olaydım. Bəy qapını döyəndə evdə yalqız olaydım. Sənin adın nədir? Aytən. Neçə yaşın var? 18. 18. Getmək istəyirsən ərə? Helə. Bakıda da belə adət var ki, deyir qız 18-i keçdi demək ki, qardı, hə? Mən Bərdəkanda toxdur. Bərdəkanda elədir. Şağanda elə şey yoxdur. Şağanda yoxdur. Var Şağanda. 18 yaşı keçdi, bir qız evdə qaldı. Var. Nənələr bilər onu. Gəlin, gəlin yanımıza. Tapmadın sən də. Nə bilim, bu şeyi deyib, ayası deyib, nə bilim. Oyna, rəqs elə. Oradan bir tuş. Növbə kimindir? Sənin adın nədir? Günay. Neçə yaşın var? 23. İnşallah sən taparsan almanı, bu il sən ərə gedərsən. Ya Allah, bismillah, tap. Sağa, sola, düz. Folklorumuzda belə bir oyunda var ki, subay qızlar gəlin arxasına düzülür, gəlin öz ayaqqabısını arxaya atır. Hansı subay qızın qabağına o ayaqqabı düşsə, demək ki, bu il onun növbəsidir, o ərə geyəcək. Bilirsiniz, gəlin evdən gedəndə ayağında o çarıq nənələrimizin, babalarımızın idi çarıqdır. Ona görə əslində ayaqqabı yox, çarıq olmalı. Çarıq olmalı. Başda, mən tərəf atarsın. Burada da
dayanmışdım da əvvəlcə. Eşidim ki, səsi bilirdim mən bu tərəfdə. Yerimi dəyişən gibi düşdü üstünə. Şahan kızları bu ildə qaldı. Gəldim Şahana kızlara bəxti bağlanı. Yox, yox, bizim gəlimiz buradadır. Gəlimizin gözü bağlıdır. Yerdə qalan subay kızlar əlini uzadır. Görə gəlimiz öz nişan yüzüyündə hansı kızın bağlanına bak. Necədə görəyim. Nişanlısan? Aaa, çox gözəl. O gün olsun. Gözəl gələ gülsün, sıxartı olsun, nəsib olsun, Leyla xanımda gəlir, onu çəksin. Neçə yaşın var? 24, 25. Sevgilim var. Şanlısan. Bacıyla. İnşallah, inşallah bu sənə olsun. Gəlir, üzgünü dərsən. O, sümayənizə hansı bir qalır? Bu, qalan qızlar gəlsin mənim yanıma. Üzərimiz çatlasın, pis gözlər patlasın. Gəlinimizə gələn bütün xəta balalar bu üzəri ilə geçsin. Amin. O gün olsun gəlinimizin evindən körpə səsi gəlsin. O gün olsun gəlinimizin üzü həmişə bugünkü güldüyü kimi gülsün. Amin. Tamaşaçılarımız, bu verilişimiz, bu xeyir işimiz də burada yekunlaşdı. Geyimimə görə Gülnara Xəyalova özlərin təşəkkürümü bildirirəm. Mən sizdən ayrılıram, növbəti xeyir işlərdə görüşməyim bilirə. Hələlik!